Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Lokal karakterli antiterror tedbirleri zamanı şehit olan hərbi qulluqçularımızın arasında yüksek rütbeli şəxslər də var. Onlardan ikisi polkovnik leytinant rütbəsi daşıyıb. Həmin iki şəxsdən biri Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbi qulluqçusu Hüseynov Rəşad Rəhimoğludur. Gəncədə yerləşən en sayılı hərbi hissədə xidmət edən və antiterror tədbirlərində dəstə rəhbəri kimi iştirak edərkən şəhid olan 1980-cı il təvəllüdlü Rəşad Hüseynov Şirvan şəhərində dəfn edilib. Şəhid olan digər polkovnik leytinant isə Müdafiə Nazirliyinin hərbiçisi Vüsal Rüstəmovdur. 1984-cü il təvəllüdlü Vüsal Rüstəmov Xaçmaz rayonunda dəfn olunub. Fotoda şəhid polkovnik leytinant Rəşad Hüseynovdur.